Möftü cismani ilə sanma mənim ölməyimi. Seyyida ölmərəm, aləmdə səsim var mənim. Seyyidizim Şirvani, Allah rəhmət eləsin. 53. Köz qoyub bir gecə acıqallyana daldım düşüncəyə, qara dumanına bürünüb dolandım mən kainatı. Dayandım dünyanın qapılarına. Anladım. Kainat bağlı qapıdır. Sirri sözü gizli və qapalıdır. Oranı öyrənmək buradan başlar. Yer göyün qapısı həm açarıdır. Çünki ondan başqa sözlü məsəlli, hər sözü bir deyil, 50 min telli başqa bir yaranış yox kəinatda. Nə amalı bəlli, nə yaşı bəlli. O elə qapalı sirlərlə dolub, tilsimlə açılıb, tilsimlə solub ki bizim də gəliş-gediş vaxtımız bilinməz qəribə sırrə qarqolub. Əgər o böyük sirr aşikar olsa, həyatım əcələ bir şikar olsa, verərəm canımı ləzzəti ilə mən, sözüm nəslərə yadigar olsa. Çünki Arif həyatdan nə qoparsa tək beyninə yığar, yerin taparsa daşıdığı ancaq canında olar. Günah edər axirətə aparsa daşdan daşa dəyib 53 ildə dərs aldım, öyrəndim mən bu şəkildə həyatın hər üzün artıq məqamdır. Əks olsun düşüncəm, qələmdə, dildə 53 Nə qədər kiçik bir hesab 53 suala yalnız bir cavab hər il bir nəsihət olarsa əgər qazandım dünyada 50 min savab özünü şəxs sayanın ən əzizi olmalı elmila ürfaanın izi o yollar birləşib yaradar bilki sərhədsiz bir dəniz hikmət dənizi düşsən oradakı ənginliklərə Bir də sinə gərsən çətinliklərə ruhum pərvaizə dər hakim olarsan dünyada el çatmaz mətinliklərə elmi ilə dost olanlar rahat olar dünyanın sirrinə meylini salar buna davranışın etsə nümunə ölməz yaddaşlarda əbədi qalar elmi kitablardan yetərincə sən öyrənə bilərsən əgər istəsən dalğalara şəstlə sinə gərərək hikmət dənizində üzə biləsən bir də həyat dərsi keçməlisən bil ədəb tarlasını biçməlisən bil nəsihat deyilən zəmzəm suyunu öyüd bulağından içməlisən bil